İnternette bir megala vardı, bir tane de. Üç tane Ermeni vardı. Bunu Ermeniler yazır ha. Bizim Azerbaycan'da Ehraman bıçağına Ermeni yazır bunu. Biri gördük, o geldi üstümüze, üç tane avtomatla tanıdık, kaçtılar. Dedi, 100 var bizi öldüreceğiz, hiç şey bilen bıçağı var. Yani bizde bu, ne bileyim, verme vaadi neydi, Ermeni bunu yazdı. İngiliz yazar ki, bunu ben gazetine okumuşam. Dedi ki, inanın Allah'a, bir Azerbaycan askeri düşür, yaralan düşür ha, Gospital'de. Gospital'de, bir ünitle, bir bayrağı elinde. Ona sual verdiler ki, Rusya malzeli bayrağı tutup yok. Mene lazım dövür, ben ölmek istiyorum. O Ermeni'de orada kulağına dedi ki, böyle oldular var, biz ömründe Azerbaycan'ı hiç ne bilmeli. Onlar özleri bunu tesdik edin. Ben çok şey okumuşum diyerdim ama inanın. Deriz diyemiyorum. Allah şehitlerimizi gen gendirek. Allah kadileri, hantılar var, can sağlar, hantı yaralı var, onlara can sağlar var, çünkü şafa versin. İnanın, söz çok danışmam. Ben bir anımda. Ama ne yapayım ki böyle oldular var. İnanın onlar, bizi bir tane adam. Azerbaycan'ı tanımaz da bütün dünya tanımıyor. Bir tane, valla ben bilmiyorum, Rusya'dan ben milyon defa olmuşum. Gürcistan, Yorkçistan, Azerbaycan, değil Gürcistan, bir Azerbaycan, birinci bunu değiller. Ben fakir ederim ki Azerbaycan'ın kalktı. Bir tane de olmaz diyemez ki, Azerbaycan özgürlüğünü koruyabilir. Allah Allah kendi kendine rehmet tutmalı kendim ki, Azer özgürlüğüm, ben de ecam geçirtirim, danışabilirim. Allah, Osman olarak inanın Allah'a, ben bir tane sözüm diyorum. Bunlar canavar. Biz bunların yanında geçirdik. Bunlar ne kadar kahretti. Allah Allah'a gelmeyelim. Sağ ol Tayyip Bey. Dostlar, biz de bu arada biz de aslında yani ses kesildiyse de yani burada kimse danışmak istiyorsa, öyle söz olsa, gerek danışabilir. Açmazsa, çarpmadım. Bizim kardeşimiz danıştı. Danıştı, sonra sonra bağlayalım. Şəhidimizə rəhmət eləsin. Şəhid anamanın qarşısında baş əyib. Bizim üçün yəni ümumiyyətlə birinci, ikinci şəhid, yəni Qarabağ müharibəsi şəhidlərimiz üçün heç bir fərqi yoxdur. Ümumiyyətlə Azərbaycan uğrunda kimlər şəhid olursa, onlar hamısı bizim üçün birdir. Onlar bizdən qabaq, yəni bu torpaqlar uğrunda can veriblər. Bizim üçün nümunə olublar. Biz qazilər də onlara baxmışıq. Onlardan nümunə götürmüşük və torpaqlar uğrunda bizə öz canımızı qurban deyib getmişdik. Bizim qismətimizə olmadı şəhidlik. Allah bütün şəhidlərə rəhmət eləsin. Onların valideynlərinin qarşısında, yoldaşlarının, övladlarının qarşısında baş əyirik. Yaşasın Azərbaycan. Özüm bu qardaşlar mənim dayım oğlanlardı. Öz dayım oğlanlardı. Allah hamısına rəhmət eləsin. Mən onlar şəhid olanda mən çox kiçik idim. 92-ci ilin fevralın 26-sı gecə mən heç vaxt onunla bilmədiyim bir necə deyim, görüntülər var orada. Yəni göz gözlərimlə gördüm orada necə insanlar qətl eləmişdi bu düzdən ilə erməni. Əlbəttə ki, ermənilər öz gücü ilə onu edə bilməzdi həyata boyu. Kimlərin isə köməyi ilə bu işləri görürdü. Mən belə bir söz deyərəm, çox söz deyərəm, ancaq yəni vaxt azdır, amma çox danışa da bilmirəm. Çünki mən onları gözümlə gördüyümə görə çox yəni, danışa bilmirəm. Lakin çox təəssüf edirəm ki, o vaxt birliyimiz olmadı. O vaxt birlik olsaydı, əlbəttə ki, Allah rəhmət eləsin, Xaqani kimi oğlanlarımız var idi ki, ermənin üstünə ilk gedirdi. Belə qorumaq, çəkilmək, həyatı boyu olmamışdı. Hətta o vaxt 14-15 yaşında uşaqlar ermənin üstündən getməyə hazır edilir. Üzdə silah fırsatımız biraz az idi, ancaq hər kəs yerindən duran döyüşə getmək istəyir. Bir də bir söz deyərlərəm ki, Allah hamısına rəhmət eləsin. Fərqani dayım oldu, qardaşları da şəhid oldu, hamısı şəhid oldu. Buna şəhidlərin hər birisinin qarşısında baş əyir. Şəhid anaların, şəhid
şehitler olmasaydı mıydı? Kim bilir neler olur? Sadece Azerbaycan yerleşmesinden. Ancak bir söz de diyebilirim ki, başka devletin evlatları, döyüşen hərbiçiləri neyse daha müqavirində gelmişler. Ama bizim Azerbaycan ekiplerimiz heç bir müqavirində karşısında döyüşmüyor. Azerbaycan ana korku, aziz olduğuna göre döyüşen canlarını atırlar. Bir prezidentimiz bir kere söz dedi ki, kim döyüşmek istiyorsa, hazırsa, könüllü şekilde irayla dursun ve gördüğünüz gibi ne kadar neler oldu insanlar könüllü getirdi ve neler olmasını bizim rakamatımızın karşısında dayanıp növbe getirdi. Ne vakit deseler hazır demişti. Yine de bu 44 günü muhabbet çok şükür ki birliği oldu ve 30 yıl ona ordu ilan, silah-sursat ilan ve neler inanmaz mı ki kim yanardı ki 44 günde o muhabbetin Azerbaycan ordusu dəfil ve dünyaya gösterdi ki Azerbaycan ordusu döyüşkən mərkiklerden ibarətli ve ermeni deyilən bir dövlət yoxdur demektir ki onların ordusu heç nə 30 yıl olan silah-sursat yılı necə deyirlər, karşısında bir istinkar necə deyilir ki İstekam yüzlüğü ve oranı top tüfek de dağılabilmeyeceği bir dereceye gelip çatmışlar. Ancak farklar, görüntüler ve çekişler de oldu. Gördünüz ki necə de oranı dert verildi. Demeli, Azerbaycan ordusu dünyada o değilleri 10 dövlətin 10 yüzlü ordusu. Ben onların elə birincisi Azerbaycan ordusu sanırım. Çünkü böyle bir güzel ordusu. Ben de dedim ki, elə Azerbaycan ordusu halkı dövlətin. Sağ ol. Gələn həftəmiz var olsun. Bütün şəhidlər qarşısında baş əyir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yaralı qazilərimizə şəfa. Ordumuzu da Allah qorusun. Dövlətçiliyimiz böyüsün və daha da ileri getməyə arzu edir. Amin. Sağ ol. Qədirçiləri, gələn qonaqlara salam verirəm. Bugün həqiqətən də çox mühüm gündür. Qardaşlarımızı yad eləmək gündür mən bir. Onların canlı dostu olaraq qoldaşlıq eləmişəm o qardaşların həm də qoxumu, həm də qağız atası. Mən onların evlatlarına, analarına, gənclərin həmişə çox fədakar çalışaraq böyüyərək ataların büyüngü vurduğu adını həqiqətlə daşıyırlar. Tüm şəhidlərimizə Allah rəhmət eləsin. Valideynlərə başsağlığı verirəm. Qazilərimizə də Allah'tan sağlamlıq diləyirəm. Çox sağ olun. Allah şəhidlərimizə rəhmət eləsin. Mən də bura gələn qonaqlara xoş gəlsin deyirəm. Şəhidlərimizə Allah'tan rəhmət, qazilərimizə şəfa diləyirəm. Bir şəhid oğlu olaraq sizlərə dərin minnətdarlığımı bildirirəm ki, siz də Sadiq qardaşımı tək qoymadınız, Cəsarət qardaşımı tək qoymadınız. Var olun, təşəkkür edirəm. Çox sağ olun. Onun bir səfərində xanım Mehriban Aliyeva mədəniyyətimizə göstərdiyi böyük qayğıya görə var olsun bizim qazilər, var olsun bizlər. Doğrudan da onlar yaşayır. Bu günləri bir o toyda da olsa pulu vaxtında deyilir. Nəsə diyandım, diyandım, dedim qoy axırda gəlir, daha da nəzər nöqtəsi. Söz verilir, sözünü deyilir. Bu günləri hər bir şəhər, mən istərdim ki, Mədəniyyət Sarayı müdürlə gələ öz sözünü deyən qardaşımız gəlsin, yaxınlaşsın. Çox sağ olun, teşəkkür edin. Mən də hər kəsi salam deyirəm. Sadiq qardaşımıza, Cəsarət qardaşımıza Allahdan səbir diləyirəm. Allah onların əmlərinə, atılarına rəhmət eləsin, məhkəmlərimizə eləsin. Sadiq qardaşım, bir dəyəcəm, sevgi məsələdən Duran. Mən bu gün Duran belə görmək istəyirəm, həqiqətən Duran belə görmək istəyirəm. Biz bir neçə vaxtı Qazi xanım, Uğur Yol TV, Dəniz xanımdır, Zəfər TV, bir də Sadiq qardaş mən. Neçə vaxtı biz şəhid illərində, mövqularında iştirak edirik. Həmişə, mən Sadiq qardaşımı da harada, deyəsəm, bax orada görmüşəm. Mən bugün yani buranı tam dolu görmək istəyərdim ki... Burada seçkilərdə görürsünüz, 10 nəfərdən biri.
Bina başı kasabalarla böyle. Belediye sevdiği binada 140 bin ahali taşıyor. İcra mühendisi 140 bin, bir dakika, bir dakika 140 bin. Yani ki burada 30-50 nefer değil. Burada icranın, eğer burada mühendisi ve ben baş karmalı buradaysa, demek burada zar artık doludur. Burada yani geldi burada olur. Onlar da artık Kocalı hadisesine bu dakika icra mühendisi, icra başçıları hazırlık gibi. Yani biz tüm dünyaya 30 yılı tanıtmalıyız ki Kocalı hadisesini soykırımını Ali Başkomandanın siyaseti altında bütün dünyaya tanıtıldı. 4 metneme özümüz halletti. Konvensiyon maddelerin bozulması özümüz halletti. Tam kendi yumrukta birleşti. Biz galip geldik. Benim de bütün her rayonumda ben Respublika Üniversitesi'nde hemşehir kadarını kaynağı cemiyetini sevdiğine Azerbaycan Vatan Muhabbeti veteranları birbirini Respublika sarayısı 86 bin 21 bin 105 bin aile üst adından çeşitliyle 105 bin 10 milyonu aile yani bütün Azerbaycan burada sen o dönüm şu bir sayısı yok sambalı yok biz halk sambalı kaldık bütün dünyaya 10 milyonun strateji ordumuzun şanı alınmasını eğer spot edilirse ordu var ki 3 milyon ordusu var hemen Karmel'in yetişimi o ordu o dövüşte bizim hususi tehanetlerden başka Şimek Mirzeyev olmakla ve Ali Başkomandan çok güven başka esas onu komandan olmakla bu Galip Kalebe'ni geldi say çoklukta dövüş esas burada temiz içeride oturan adamlar var isteseydim bir saatten sonra ben bu bine kasabasında 100 bin adam yırmağa gücüm çatır. Ve esas odur ki siz temiz kalbinden gelip bu günleri bunların yanındasınız. Ben bütün TV'lerinden Ali Başkomandan 12'si Fevral'da medya numaralarından çıkışında söylediği gibi biz medyasız bizim baharda galiba çalabilmezdi. Ben medya, medya agentliği yüksek seviyeli harcı siyasetini ne de 2006 yılda Ali Başkomandan'ın iclasına dediği medyanın bizim informasyon muharebesini güçlendirmemiz sahasında bu muharebenin galip geldi. Bütün günlerini susturdu. Benim tek konvensiyonumda 49. kanun çenir ve konvensiyonun maddelerini özümüz her bir şeye erdi. Ne için sizli, bizli, demir yumruğumuz arasında. Var olsun Azerbaycan, yine demir yumruğu. O oğulları kimden ötürü? Kimden ötürü canlı dedi? Bizler için. 92. yılda bunlar özlerine bağabilmezsek biz bugün yaşayabilirler. Üzdü mü? Çok fazla şey, ben şahitlerimizin patlasını hep size almıştı yaptılar. Sağ olun. Bu yani de çok sağ durmadı. Kan damla boşluğu, lağ damla yavrum tarihi. Burada her biri